Tavanın içini necə istəsəz eləyə bilərsiniz. Dəyişdirə bilərsiniz. Yuxarı hissədə də. Təkrarlayırıq bunları. Yuxarı getdikcə kiçilir. Bir hazır. İndi keçir bu yuxardakı qutuya. Onun da formasını düzəldəyim. İkinci butam eləyək. Qaldı yuxarıdakı butaları da eləyək. Qızdılar.
sabah. Bir də belə yarpaqla. Sol tərəf hazır. İndi keçək keçənlə kösuya. Çək baxım. Başı. Əli. Çiyinində torbası var. Torbasını da edəyib elə zolaqlar. Belindəki qurşağı. Köynəyinin qalağı. Keçək qılışına. Bunun papağı belə üç bucaq formasında saçları qulağı bir də saqqalı. Qaldı bunun əli. Bir də alov. Bir
İndi nə edə bilərik? Qava İndi başlayaq rəngləməyə.
Indiquiche. Kahverengi mesela. İndi keçək yeminə. Narıncı rəngdə edəyək köynəyini. Torbasını eləyək qırmızı. Şalvarını da eləyək tün qəhvəyi.
Zunehmend in dir, Yeshua. İnşallahın da diye göğü. Bu da papağı. Yeri de Poznan diye.
Aldı butalar.
Mən zəng eləmədim ki, biz dərs keçirdik.
Yaxşıdır, yaxşıdır. İndi mən bunu çəkirəm, atıram sənə. Yaxşı. Həqiqə. Şəkil atıram mən sənə. Yaxşı. Biraz aşağı elə, bax, üzümü görüm. Hə.